Dəyərli izləyicilərim, bugün sizlərə Aşıq Ələkçərin Dağlar şeirini təhlil edəcəm. Dağlar şeirinin birini təhlil eləmişəm sizlər üçün. İkincisi 11-ci sinif ədəbiyyat, 11-ci sinif yoxsa 10-cu sinif. 10-cu sinif ədəbiyyat dərsliyində olan Dağlar şeirini təhlil eləyəcəm indi. Deməli Aşıq Ələkçərin bu şeirlərindən birincisində, yəni Dağlar şeiri onun iki dənədir, Dağlar qoşması. Onlardan birində Nişbin ovqat var idi, yəni Nişbin yurdu özünü göstərir, dağların yazda çiçəklənməsi, ətrafa gözəllik verməsi. Sonra orada yay fəslində də toxunmuşdu, payızda payızın zəhmərinin viran qoyması. Yəni orada bir çox şeylər var idi. Yəni dağların orada nişbinliyindən, nişbin ovqatda olmasından danışılır. Orada dağların gözəlliyindən danışılırdısa, indi bu şeirdə isə dağların pərişanlığından danışacaq. Burada dağlar məlul dayanıb, pərişan dayanıbdır. Bunlara da səbəb nədir? Deməli, 1917-18-ci illər təxminən o vaxtlarda ermənilərin hücumu zamanı deməli, bir neçə adam elə onların içərisində bu Aşıq Ələkçər də öz doğma yurtları Avçesən tərk eləməli olmuşdular. Və o bir müddətdən sonra, yəni 2 ildən sonra Ağçəsəyə qayıtmışdı, qaçqın həyatı yaşayaraq 2 ildən sonra qayıtmışdı Ağçəsəyə və bu zaman o dağları görür, dağların əvvəlki artıq əvvəlki görkəmi qalmamışdı, onun gözəlləri dağlarda, deməli elin gözəlləri artıq dağlarda gəzmir, istirahət eləmir, qurğu büsatlar qurulmur, bir tərəfdən atlar kişnəmir, sürülər mələşmir, artıq o əvvəlki abu hava yoxdur. Bütün bunların hamısı, deməli, bu vəziyyət Aşıq Ələkçəri narahat edir, hətta bu sonda özünü məzəmmət edərək, ölsün Ələkçər tək qulların deyir. Yəni ki, Ələkçər kimi qulların ölsün ki, sənin dağların, dağlardır ki, yəni sən belə bir vəzifə düşmürsən, belə bir görkəm almışsan deyir. Hətta bu şeir gənclər üçün bir ibrət dərsi olmalıdır. Çünki burada vətəni qorumaq, vətəni yadlardan müdafiə eləməyin lazım olduğunu burada diqqətə çatdırılır eyni zamanda. Yəni, ermənilərin hücumu zamanı dağlarımızın bu vəziyyətə almasından danışılır, belə bir vəziyyətə düşməsindən danışılır, elin artıq yaylağa çıxa bilməməsindən danışılır. Və burada dağlar sanki əzəmət simvolu kimi verilmişdi. Hətta insanlar da burada, həmin o qaçqın həyatı yaşayan insanların o niskilləri, kədəri ilə yanaşı, dağların o pərişanlığı, dağların məlul görkəmə alması qarşılıqlı vəhdətdə verilmişdi. Real təbii lövhələrlə sanki əks olunmuşdu. Və bu şeirdə, deməli, qoşma janrında yazılmışdı. Və bu şeir 6 bətdən ibarətdir. İndi gəlin şeirin təhlilinə baxaq. Bir ay yarım növbahardan keçəndə car olur köksündən sellərin dağlar, çalxanır sonalar, çığrışır qazlar, zəmzəm zümzüməli göllərin dağlar. Bir ay yarım növbahardan keçəndə, yəni ki, yazın əvvəlindən bir ay yarım keçirsə, yaz gələn vaxtdan bir ay yarım keçəndən sonra görürsən ki, artıq dağlarda, deməli, yağış yağan vaxtı dağlardan sellər gəlməyə başlayır. Burada da onu deyir ki, yəni, yaz gələndən bir müddət sonra, bir ay yarım sonra sellər, dağlardan sellər car olur. Sonralar bir tərəfdən çalxanır, bir tərəfdən qazlar çığrışır. Burada göllərin zümzüməsini zəmzəm zümzüməsinə bənzədir. Yəni ki, o zəmzəm müqəddəs sudur. O müqəddəs suyun səsinə bənzədir göllərin səsini. Hanı mən gördüyüm qurğu büsatlar, dərdimətlər görsə tez bağlı çatlar, mələşmir sürülər, kişnəmir atlar, niyə pərişandı halların dağlar? Mən gördüyüm o əvvəlki qurğu büsatlar, yəni o məclislər, o qurulan məclislər indi niyə yoxdur? Dərdlilər bunu görsə, bağırları çatlayar deyir. Sürülər mələşmir, artıq atlar kişnəmir. Yəni, o igidlərin artıq atları kişnəmir, sürülər də burada, qoyun sürülər də burada mələşmir. Niyə pərişandır halların dağlar? Yəni, sənin halın niyə belə pərişandır? Hanı bu yaylaqda yaylayan illər, görəndə gözümdən car oldu sellər, seyrətmir köysündə türfə gözəllər, sancılmır buxağa güllərin dağlar.
Bu yaylaqda yaylayan ellər, yəni vaxtilə həmin o yaylaqda yaylayan ellər artıq yaylamır. Harda da deyir bunlar. Axı onlar qaçqın idi, qaçqın olmuşdular. Yəni ermənilərin hücumu zamanı onlar başqa yerə getməli olmuşdular. Ona görə də ellər həmin yaylaqda deyildi. Görəndə gözümdən car oldu sellər. Yəni bu halı görəndə gözümdən sellər axdı. Yəni ağladım. Artıq sərin köksündə o görünməmiş gözəllər artıq seyr eləmir. Buxağa da, yəni o çənə altına güllər, yəni dağ gülləri artıq buxaq buxağa, yəni çənə altına düzülmür, sancılmır. Kəpəz murov qonur, gör neçə dağ var. Üstünə nur yağsın, ay dəli qoşqar. Yayın ortasında yağdırırsan qar. Səhv çəkib üstündə salların dağlar. Burada bir neçə dağın adını çəkir. Deyir ki, Kəpəz, Murov, Qonur. Gör neçə dənə dağlar var. Üstünə nur yağsın, ay dəli qoşqar. Burada dəli qoşqar deyəndə epitet işlənibdir. Yəni orada qoşqar dağdır ki, həmin o dağa, deməli, yayın ortasında qar yağır. Sonra deyir ki, burada səhv çəkib üstündə salların dağlar. O yastı daşlar deyir, sanki sıraya düzülüb dağlara deyir. Elə ki, şər gəldi qaraqda qaşı, dumana qərq olur dağların başı. Düşəndə gürc ilə kəlbin savaşı, uzaq çəkir qiylu qalların dağlar. Elə ki, deyir, qaranlıq düşür, axşam olur, şər qarışır. Bu zaman dağların başı dumana qərq olur. Canavarla o qurtla, yəni itin savaşa düşəndə onların mübahisəsi, dava dalaşı uzun çəkir dağlar. Həsən nənə, Həsən baba qoşadı, Xaşbulaq yaylağı xoş tamaşadı. Arsız aşıq, elsiz niyə yaşadı? Ölsün ələsgər tək qulların dağlar. Həsən nənə, Həsən baba dağları qoşadıdır. Yəni onlar qoşa yerləşib. Xaşbulaq yaylağı da bir xoş tamaşadı. Arsız, aşıq, elsiz niyə yaşadı? Burada aşıq artıq özünü danlayır, özünü məzəmmət eləyir ki, əgər dağlar belə bir vəziyyət alıbsa, onda bu mən elsiz niyə yaşayıram? Yəni elsiz insan niyə yaşamalıdır? Ondansa mən ölsəm yaxşıdır deyir. Ölsün ələsgər tək qulların dağlar. Yəni ələsgər kimi qulların elə yaşamaqdansa ölməyin yaxşıdır deyir. Orada özünü məzəmmət eləyir şair. Deməli, burada müxtəlif təsir ifadə vasitələri var. Bədii suallar var. Sonra dəli qoşqar epitet var. Sancılmır buxağa güllərin dağlar. Burada yer dəyişmə var, inversiya var. Sonra orada dağlar sözləri rədif kimi işlənmişdir. Göllərin, halların, güllərin, salların, qalların, qulların. Bunlar deməli həm qafiyə sözlərdir ki, onlar sonra gələn təkrar sözlər rədif sayılır ki, bunlar da burada da dağlar sözü rədif kimi işlənmişdir və dağlar həm də əzəmət simvolu kimi işlənmişdir. Yəni dağları əzəmətli göstərir. Belə, bu şeirdə problem nə idi? Bu şeirdə problem, bildiyimiz kimi, o ermənilərin hücumu zamanı, deməli, dağların pərişan hal alması, dağların o, deməli, adamsız qalması, o el yaylağı artıq köçə bilmir. Onlar qaçqın həyatı yaşayırlar, dağlar onun üçün pərişan olur. Artıq onun seyrinə çıxanlar olmur, dağı seyr eləməyə çıxanlar olmur. Sonra orada atlar kişnəmir. Yəni, artıq dağlarda sanki bir sükut var, sakitlik var ki, bu da deməli problem idi. Bir tərəfdən də o ermənilərin hücumları, onların yəni torpağımızın işğal altında olması, yəni torpağımızın o erməni hücumlarına məruz qalması, daha doğrusu erməni hücumuna məruz qalması bir problem idi ki, onun sayəsində dağlar bu vəziyyətə düşmüşdü, bu hala düşmüşdü ki, o da şairi ürəyini ağrıtmışdı və o da bu şeiri yazmağa məcbur olmuşdu. İdeyası nədir? İdeyası odur ki, insan vətənini qorumalıdır, insan vətəninə sahib çıxmalıdır, elə eləməlidir ki, bu vəziyyətlər yaranmasın. Yəni, bu dağların belə bir həmişə nişbin olsun, o nişbin ovqat güclü olsun. Dağlar mövzusunda şeir yazanda, aşıqda nişbin ovqat yaransın. Yəni, belə kədərli, belə niskilli şeirlər yazmasın. Yəni, elə eləmək lazımdır ki, vətəni qorumaq lazımdır, onun çeşiyində dayanmaq lazımdır ki, bu vəziyyətlər yaranmasın və şeirlərdə də nişbin ovqat öz əksini tapsın.
Belə, bu qədər düşünürəm sizlər üçün faydası olacaq. Mən sizlərə deməli 6, 7, 8, 9 ədəbiyyatda çərçivə sənədində olan bütün mövzuları izah eləmişəm. İndi də 10-cu sinif ədəbiyyatı, bir də 11-ci sinif ədəbiyyatı bunları yəni hədəfdə bunlardır. Bunları da izah eləyəcəm sizlərə. İndi izah elədiyim elə 10-cu sinif ədəbiyyatındandır. Zamanla bunların hamısının izahını sizlər üçün verəcəm. Siz də abunə olmağı unutmayın. Daha çox insanların faydalanması üçün videolarımızı paylaşın. Ədəbiyyat müəllimlərinə yönləndirin. Onlar da vaxt itirmədən imtahana rahat hazırlaşabilsinlərlə, qulaq asmaqla. Elə insanlar var ki, qulaq asmaqla öyrənir. Siz də yönləndirin, insanlar qulaq asaraq imtahanda yüksək bal yığa bilsinlər. Belə, bu qədər, sağ olun.